Deməli, biri xəbər çatdırım ki, Tolik barədə. Tolik bəyanat veribdi. Bilirsiniz, İlham Əliyevin səviyyəsi Tolik səviyyəsindədir. Tolikin də səviyyəsi İlham Əliyev səviyyəsindədir. Tolik bəyanat verib ki, mən özümə evlat götürmək istəyirəm. Türkiyədə zəlzələdə valideynləri ölən bir körpəni evlatlığa götürmək istəyirəm. Qətiyyən. Qətiyyən, ha, buradan məni türk xalqı səsimi duysun. Hər halda o evlat valideynlərini itirsə də onun bir nəsli var, bir kökü var, bir bölgəsi var. Qətiyyən, evladınızı Tolikə verməyin. Qadın olsa, uşaq olsa, qız çocuğu onu 10 yaşı olar olmaz bazarlayacaq ərəblərə. 10 yaşı olar olmaz. Oğlan çocuğu da olsa yine de 10 yaşı olar olmaz özü kimi peto eləyəcək. Yani qətiyyən Tolikə çocuk zad vermeyin. Onun heç bir pişik balası saxlamaq imkanı, qabiliyyəti, imkanı var maddi cəhətdən, ama qabiliyyəti qanacağı yoxdur. Heç bir pişik balası saxlayamaz. O da qalmışdı zəlzələdə həyatını valideynlərini kayb edən kimisə. Ona görə qətiyyən elə şey fikirləşməsin.